Ən böyük xoşbəxtlik əslində xoşbəxtliyin mənbəyini tanımaqdır. Hardasa oturub danışanda ən azından danışmağa sözün olur. Ən böyük iş də şairlərin üstünə düşür. Heç mən özümü şair adlandırmıram. Ərsəyə gətirdiklərimlə mən hələ deyə bilmərəm ki, şairəm. Müəyyən qədər insanların sevgisini qazanmışam. Söz özü həyatdır. Nəinki həyatdakı rolu. Yeganə sədaqətsizlik elədiyim varlıq ən çox sədaqətli olmalı olduğum varlıqdır. Mən Ələkbərli Cahangir İştiyadigar oğlu meyxanaçı. Mən əvvəlcə bunu deyim ki, yaddaşım çox itidir. Və yaddaşımın iti olmağı əslində mənə təkcə uğur gətirən bir şey deyil. Həm də pis xatirələr də yadda qalır, ilişir və acı verir zaman-zaman. Amma yaxşı xatirələrdən danışaq, uşaqlığımdan çox şey yadımdadır. Ən azından 3 məktəb dəyişmişəm və sonda da universitet oxumuşam. Universiteti çıxsaq uşaqlıq dövründən. Hətta elə hadisə var ki, indi onu danışaram. O sualın cavabını indi də bilmirəm. Deməli, haradasa 5 ya 6-cı sinif idi. Bir dostumuz, sinif yoldaşım, adı Elxandır, buradan salamlayıram, baxsa görər. Deməli, sinifdə nəsə bir anlaşılmazlıq olmuşdu və yüngül də uşaqlıq dövrünün inciməyi var idi. Nərimanovda oxuyurdum, Bakı Kompüter Kollecində. Qaydanda elə oldu ki, həmişə bir yerdə qaydırdıq. Tək qayıtmalı oldum, dəstədən ayrıldım. Qayıtdım, gəldim, Nərimanov metrosuna düşdüm. Çox maraqlıdır, indiyənə kimi mənim gözümün qabağından getmir. Bir nəfər yaxınlaşdı mənə. Tam səmimi olan hadisədir, bəlkə kimsə inanmaz. Yaxınlaşdı, deməli, ağ saçlı, üzündə ağ saqqalı olan orta yaşlı bir adam idi. Yəni, deyim ki, nurani filan, belə bir şey yoxdur, amma yəni, qeyri-adi heç nə yox idi bu adamda. Yaxınlaşıb nə dedi, o idi qeyri-adi olan. Yaxınlaşdı, dedi ki, niyə dostluğu gözləmədin? Qəribə. Baxdım, dedim ki, siz mənə tanıyırsınız. Dedi ki, dostluğu niyə gözləmədin? Həmişə bir yerdə gəlirdiniz, niyə gözləmədin onu? Mən də ona deyə bilmirəm axı ki, belə-belə hadisə. Qayıtdım ona ki, siz mənə səhv salmışsınız kimi nəsə. Metroda bir sütunun arxasında söhbət edirik. Mən də gözləyirəm ki, gəlsin, gedim, qatar gəlsin, gedim. Dedi, səhv salmışam. Dedim, hə. Belə güldü, üzünü çevirdi, getdi. Allah şahiddir, tam səmimi. Sütunun arxasından baxdım, o adam yox idi. İndiyənə kimi bilmirəm, o nə idi? İndiyə kimi bilmirəm, nə baş verdi orada, sualı verən kim idi. Amma bir dərs oldu. Dostluq o qədər ağır bir şeydi ki, mənim fikrimcə və o qədər məqamca yüksək bir şeydi ki, mən şəxsən deyərdim ki, nə mən, nə ətrafımda olanlar mənim düşündüyüm dostluğu bacarmırıq. Niyəsini dedim, hətta məsələn belə söz var, deyirlər ki, dost sözü hecaya bölünməz. Dostluq ümumiyyətlə ruh əkizliyidir. Bir-birinə ruhların uyğun olmağıdır. Və bu dostluq sonradan, ola bilər tək ruhların uyğun olmağı təkcə dostluqda olmur da, sevgidə də olur filan, başqa məsələlərdə də olur. Amma hamısında bir məhrəmiyyət olur ortada. O dost sözü hecaya bölünməz məsələsini də deyim. Yəni bu şablonda əslində, hətta bunu yadıma gəlir, haradasa bir 5 il, 6 il bundan qabaq bir toy məclisində meyxana dediyimiz vaxtı bir qafiyə vermişdilər. Dost edər öz canını fəda dostuna. Orada hətta cümlə olaraq məsələn demişdim ki, xilqəti bir cümlə xəlq edib Allah, içindən ayırıb bir heca dostuna. Dost sözü hecaya bölünməz. Bunu dedim, hamı bəhbəhə tutdu, amma özlüyümdə bilirdim ki, əslində bu düz fikir deyil də. Dost sözü Azərbaycan dilində bir hecalıdır. Başqa ölkələrdə də dostlar var, amma o söz bir hecalı deyil orada. Amma o ki, qaldı tam ciddi yanaşsaq bu mövzuya, nəyə görə deyirəm? Dost mənim fikrimcə elə olmalıdır ki, hər halından xəbərdar olmalıdır.
Və əgər sən bir kəsin dostusansa, sən də onun hər halından xəbərdar olmalısan. Mən şəxsən qapalı insanam. Çox da bölüşməyi xoşlamıram. Eşitməyi bacarıram. Və hətta ola bilər ki, bir insan mənə öz yaşadığı hadisəni danışsın, ağrılı, acılı olsa belə, mən onun hiss elədiyi o yer ki var, nöqtə ki var, o həddə ən yaxın yerə qədər hiss eləyim. Onu bacarıram. Amma eyni şeyi yaşatmağı xoşlamıram kiməsə. Və o ki, deyirəm, dost hər şeyi bilməlidir, dosta hər şeyi deməlisən. Mən özüm hər şeyi danışan adam deyiləm. Hər şeyi danışan adam deyiləm və hamıdan, heç kimdən də bunu uma bilmərəm. Ona görə də mənim fikrimcə elə hər şeyi bilən bir nəfər, bir varlıqdır. O da Allahdır. Allah hamının dostudur əslində. Amma çox az adam onun dostu, onunla dostluq eləməyi bacarır, mən bacarmıram. Bəlkə də yeganə sədaqətsizliyi elədiyim varlıq ən çox sədaqətli olmalı olduğum varlıqdır. İlk növbədə mən elə fikirləşirəm ki, insanı insan edən şuurdur. Ki, bütün canlılardan fərqi şuurdur. Bunu nəinki mən, hamı belə deyir, hamı belə bilir. Düşüncə tərzidir insanı insan eləyən. Qabiliyyətidir insanı insan eləyən. Yəni, nə maldır, nə qüvvətdir. Mal olsa, dövlət olsa, hər insandan daha dövlətli insan var. Güc qüvvə olsa, hər insandan daha güclü, qüvvətli insan var. Amma o qədər cılız adamlar var ki, nə dövləti var, nə gücü var. Amma hamı onu istəyir. Çünki onun daxilində olan səmimiyyət deyərdim. İnsanı insan eləyən ilk növbədə səmimiyyətdir. Mən belə fikirləşirəm. Düzdür, biz belə bölürük kateqoriyalara ki, bu kiçik günahdır, bu böyük günahdır. Mən elə fikirləşirəm şəxsən. Düzdür, olan içində ən ikrah hissi doğuran məndə yalandır. Çünki hər şey oradan başlayır. Amma bu suala mən belə cavab verərdim ki, ən böyük günah hər hansısa bir günaha ölçü verməkdir. Çünki günahı kimin qarşısında eləyirsən, baxmalısan. Onun nə boyda olduğuna baxmalı deyirsən. Əgər kateqoriyaya bölürsənsə, artıq elə onun ən böyüyünü eləyirsən. Sevgi ilk növbədə qəlbi möhürlənməyən bütün insanların hələ dünyaya anlaqsız baxan körpədən atılmış qocaya qədər, yəni qayğısız qalan qocaya qədər hamının ehtiyac duyduğu ən böyük hissdir. Və dünyada bütün gözəl xüsusiyyətləri bir yerə qatırıq, mənim fikrimcə. Onun içinə əgər paklığı da atsaq, məsumiyyəti də atsaq, artıq o sevgiyə çevrilir. Çünki əgər paklıq olmasa, o başqa şeydir, sevgi deyil. Və sevgi yaşam səbəbidir. Fərq eləmir nəyə sevgi. Hər nəyi və ya hər kimi sevsən, o sənin artıq yaşam həvəsi, yaşam eşqi, həyat eşqi artırır. Mənim ən çox sevdiyim iş ürək sevindirməkdir. Məxsusən körpə uşaqları və onların da içində məxsusən körpə qız uşaqlarını sevindirməkdir. Xoşbəxtliyi də mən onda görürəm ki, məsələn, ən çox bunda görürəm xoşbəxtliyi ki, kimsə sənin üzvə baxanda ona xoş təsir bağışlayırsan. Bunun özü bir xoşbəxtliyidir. Ən böyük xoşbəxtlik əslində xoşbəxtliyin mənbəyini tanımaqdır. O heç, oradan keçirik. Kiməsə öz səmimiyyətinlə gülüş bəxş eləyə bilirsənsə, bir anlıq da olsa onu bu dünyadakı qayğılarından, dərdlərindən ayıra bilirsənsə, sən həqiqətən xoşbəxt insansan. Və sənin üzvə səmimi gülən insanlar sayca nə qədər çox olsa, o qədər daha çox xoşbəxtsin. Motivasiya ilə ən çox mən həqiqətən də
üzümə gülən insanlardan alıram. Və bunu necə əsaslandırım? O insanlar mənə mənim varlığımın lazım olduğunu göstərmiş olurlar əslində o üzlərindəki gülüşlə. Hiss edirəm ki, mən kiməsə lazımam, nəyəsə görə lazımam. Və əgər lazımamsa, bu artıq bir motivasiyadır. Nəsə eləmək üçün ilk növbədə insanın varlığının lazım olmağı, labüd olmağı lazımdır. Çox önəmli bir şeydir. O qədər önəmlidir ki, Peyğəmbər deyir, beşikdən qəbrə qədər öyrənmək lazımdır və elm Çində də olsa onun arxasıca gedin. Bunu elə bir şəxsiyyətdir ki, yeryüzünün, aləmlərin əşrəfidir. Bütün insanlardan ən üstünü deyib və təhsilin önəmi lori dilində də desək, haradasa oturub danışanda ən azından danışmağa sözün olur. Təhsil ədəb-ərkan da öyrədir insana və ola bilər ki, məktəbdə təhsil almaz bir insan, amma qarşısında elə bir insan olar ki, valideyni ona elə təhsil vermiş olar. Valideyni ona elə böyüdər ki, o artıq təhsil almış kimi dünyaya baxar, baxış bucağı düzələr, düzgün qiymətləndirə bilər hər şeyi və hər işdə mən belə bilirəm ki, məsələn, acı bir şey deyim, mən meyxanaya başlayanda, təzə-təzə, 13 yaşım var idi ilk dəfə meyxana deyəndə, mən məsələn, atam deyirdi ki, sən dərs oxumalısan. Mən də həmişə deyirdim ki, mən onsuz da dərsimi kənarda qoymamışam ki, mənim üçün birinci odur, mən ali məktəbdə oxumuşam, İqtisad Universitetini bitirmişəm. Təhsilin önəmi mənim üçün meyxanada da özünü göstərir. Hər hansı sahədə uğur qazanmaq üçün təhsil mütləqdir. Bəzi insanlar şansla uğur qazanır, naxışla, bəziləri təhsillə. Şans elədir ki, ola bilər bir yerə qədər aparsın səni. Amma təhsilin varsa və eyni zamanda savad, ağıl, istedad. Bunların üçü birdən bir yerdə olsa, sənin qabaq veçin ala bilməz. Təhsil də orada ümumdə məsələdir. Söz özü həyatdır. Nəinki həyatdakı rolu. Mənim üçün şəxsən. Yəni, bir şey ki, hər şey sözdən yaranıb. Nə görürüksə, bir ol sözü ilə yaranıb. Deməli, söz dünyada ən dəyərli məfhumdur. İnsan özü sözdür. Sözdən dəyərli bir şey yoxdur. Sözdən qiymətli heç nə yoxdur və o sözün haqqını vermək məsələsi var. Ən böyük işdə şairlərin üstünə düşür. Heç mən özümü şair adlandırmıram. Şair böyük sözdür. Mənim fikrimcə. Ruhum şairdir, amma ərsəyə gətirdiklərimlə mən hələ deyə bilmərəm ki, şairəm. İçimdə böyük şair ola bilər, ruh olaraq. Amma onu sübut eləmək üçün ərsəyə gətirdiklərim hələ kifayət eləmir. Niyə deyirəm şairlərin üstünə düşür? Çünki ən çox sözlə onlar məşğuldur. Baxmayaraq ki, hamı danışır belə sözlə, hamı məşğul olur, danışır, söhbət eləyir. Yaşam ərzində, ömür ərzində, həyatda. Amma şairlər o sözlə həm də məxsusən indi meyxanaçılar, içi mən qarışıq. Sözdən biz pul qazanırıq, belə deyək. Söz bizə qazandırır, amma biz o qazandığımız söz ki var, onun sayəsində pul qazanırıq. Onun haqqını necə veririk? Söz bizə hardan gəlib? Sözü bizə göndərənə onun əvəzini verə bilirik. Məsələ burasındadır. Söz ən dəyərli varlıqdır. Onun haqqını verməksə hələ mənə müəssər olmayıb. Sənətlə başqa cür cavab verərəm həyat ümumilikdə, amma başqa cür. Sənətlə onu deyə bilərəm ki, mənim ən böyük uğurum, demirəm mənə böyük kütlə istəyir. Onu yalan deyərəm. Populyaram filan, belə şey deyə bilmərəm. Amma onu deyə bilərəm ki, müəyyən qədər insanların sevgisini qazanmışam. Və
sevgi kazanmak özü böyük bir uğurdu. Ümumi desem ama benim için şahsen en büyük uğur tam samimi. Valideynlerimin her ikisi menden yerden göğe kadar razıdır. Buna eminim. Ve bundan büyük uğur benim için yoktur. Onlar razı olsa Allah da razı olur.